İmişlidə antisanitar vəziyyətdə işləyən pendir və yağ istehsalı müəssisəsi aşkarlanıb. Ağsu Kürdəmir Bəhramtəpə yolunun kənarında yerləşən fiziki şəxs Bəşir Ağayeva məxsus müəssisənin avtomobil təmiri sexində heç bir sanitar gigiyenik qaydalara və normativ aktlara əməl etmədən fəaliyyət göstərdiyi məlum olub. Müəssisədə pendir və yağ məhsulları laborator müayinələrə cəlb edilmədən, soyuq zəncir rejiminə əməl olunmadan və üzərində etiketləşdirmə aparılmadan istehsal olunur. Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları müəssisənin fəaliyyətini məhdudlaşdırıb, məhsullardan nümunələr götürülərək Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarına göndərilib. Agentlik, əhalinin təhlükəsiz qida məhsulları ilə təmin edilməsi istiqamətində tədbirləri davam etdirir.